Föşünsazın müsahibi Bakışehir Dövlət Yolparası İdarəsinin rəsmisi polis mayoru Araz Əsgərlidir. Müsahibimizlə yol hərəkət qaydaları, Bakışehirdən tıxasların karşısının alınması ilə bağlı tədbirlər və s. məsələrdən danışacaq. Araz Bey, xoş gəlmişsiniz. Necəsiniz, özünüz necəsiniz? Çox sağ olun. Çalışırıq ki, yaxşı olaq. Bizi də dəvət etdiyinizə görə yol hərəkəti təhlükəsizliyi, ümumiyyətlə, hərəkətin təşkili və qanunvericilik nələr nəzərdə tutur, maraqlandıran bütün suallara cavab verməyə hazırım. İlk sualımız Bakıda avtomobil sıxılığı ilə bağlıdır. Ümumiyyətlə, bununla mübarizə tədbirləri görülür. Bu tədbirlər BD hədəfinə çata bilirmi? Bununla bağlı fikirlərinizi öyrənmək istəyirdik. Və yol polisi belə deyək də, bu problemin kökünü harada görür? Onlar əsasən yol polisidir yollarda və daha çox onlar bilir ki, problem haradadır. Əvvəla qeyd edim ki, mübarizə tədbirlərini bu cür səsləndirmək düzgün deyil. Ona görə ki, yollarda insanların hərəkəti, avtomobillərin hərəkəti, yol hərəkəti sisteminin ümumilikdə təşkili qanunla mübarizə tədbirlərini yox, tənzimləmə tədbirlərini nəzərdə tutur. Qaldı ki, paytaxtımızın son illər ərzində kifayət qədər sıxlaşması yollarda avtomobillərin hərəkəti ilə bağlı olsun, insanlarla bağlı olsun. Bu, paytaxtın cəlbedici şəhər olması, paytaxt ərazisində artıq 1 milyondan artıq nəqliyyat vasitəsinin gündəlik hərəkəti və təbii insan sıxlığı bütün böyük şəhərlərdə olduğu kimi Bakı şəhərinin də əsas problemlərindən biridir. Nəqliyyat sıxlığı, yol hərəkəti davranış qaydaları, yollarda təhlükəsizlik mədəniyyətinin düzgün formada təbliği bu həm aidiyyatı dövlət qurumlarının işidir, eyni zamanda cəmiyyətin də çağırışlara edilən bütün müraciətlərə düzgün, adekvat münasibət göstərməsi ilə bağlıdır. Yəni bir sözlə, şəhər mühitində yaşayan hər bir vətəndaşımız yol hərəkəti qaydalarına yolların məsuliyyət zonası olduğunu unutmadan diqqət yetirməlidir. Paytaxtımızın əhali sıxlığı, avtomobillərin hərəkət dinamikası digər respublikanın şəhərlərindən fərqlənir. Bu, elə bir vəziyyət yaradır ki, hər gün gündəlik yollarda marşrutlarını planlaşdıran şəxslər yol hərəkəti qaydalarına son dərəcə məsuliyyətlə, diqqətlə, yollarda təmkin olmaqla nail ola bilərlər. Yol polisi bu sahədə hansı işləri görür? Bu sualınızı isə belə cavablandırım ki, paytaxt ərazisində dövlət yol polisinin xidməti təşkil etməsi digər ərazilərdən daha fərqli formadadır. Çünki paytaxtımızın küçə və prospektləri əvvəlcədən təhlil olunur, onlara həm xüsusi texniki vasitələrlə nəzarət olunur, eyni zamanda yol patrol xidməti əməkdaşlarının da gündəlik yollarda gördüyümüz nizamlayıcı qismində xidmətləri də məhz hərəkətin dinamikasına uyğun olaraq planlaşdırılır. Yəni, mərkəzi küçə və prospektlərdə, yol ayrıcılarında, təhsil müəssisələrinin, iş mərkəzlərinin yerləşdiyi ərazilərdə xidmət daha fərqli formada qurulur ki, vətəndaşlarımız gün ərzində mənzil başına, iş başına rahat çata bilsinlər. Amma bu prosesin içərisinə mane olan hərəkətlər hansılardır? Təbii ki, yol hərəkəti iştirakçısının ümumi nəzərdə tutulmuş qaydalara bəzi hallarda məsuliyyətsiz yanaşmasıdır. Əgər biz onsuz da sıx olan küçə və prospektlərdə əlavə olaraq da avtomobillərimizi düzgün park etməməklə, dayanma durma qaydalarını pozmaqla, yolda insanların hərəkətinin çox olduğu yerlərdə piyadalara qarşı münasibətdə və yaxud da ki, əksinə, piyadaların yol hərəkəti iştirakçısı kimi sürücülərə olan münasibətində yaranan hər hansısa bir uyğunsuz rəftar bir mənalı şəkildə ümumi hərəkət dinamikasına öz mənfi təsiri ötüşməyəcək. Ona görə də yol hərəkəti təhlükəsizliyinin təbliği kimi məsələlər cəmiyyətin daim gündəliyindədir və bu cür qayda pozuntularının baş verməməsi, nəzərdə tutulan işləri planlı şəkildə həyata keçirməsində vətəndaşlarımızın ümumi məsələlərə münasibəti də bir mənalı şəkildə son dərəcə məsuliyyətlə icra olunmalıdır. Siz elə danışdınız yol polisinin tənzimləməsindən. Bu məsələdə belə deyək də,
əhali elə düşünür ki, sürücülər daha doğrusu elə düşünür ki, yol polisi hər küçədə nə tənzimləmə etsə, bu daha faydalı olar. Bəs siz necə düşünürsünüz? Bu bütün küçələr, bir çox küçələrə polisin tənzimlənməsi öz faydasını verər, yoxsa hansısa, yəni buna polis çatmaz? Əvvəla qeyd edeyim ki, bu sual çox verilən suallardan biridir. Hərəkətin təşkili ilə bağlı infrastruktur qurularkən orada svetofor obyektləri, yol nişanları, nəzərdə tutulmuş qaydalar var. Əgər hər bir sürücü, hər bir piyada, sərnişin, ümumilikdə hərəkətin digər iştirakçıları deyəndə biz bugün müasir dövrdə velosiped istifadə edənləri, moped istifadə edənləri, yəni yol hərəkəti haqqında qanunda digər iştirakçı deyilərkən nəzərdə tutulan bütün hərəkət iştirakçılarının yollarda bir mənalı şəkildə hüquqları ilə yanaşı vəzifələri də var. Yol polisi əməkdaşları gün ərzində yollarda nizamlayıcı qismində bütün küçə və prospektlərdə olmaları bu fiziki baxımdan mümkünsüzdür. Hər bir şəxs yol hərəkəti iştirakçısı kimi özü öz məsuliyyətini düzgün qiymətləndirməlidir və polis harada xidmət zəruridirsə, harada xidməti təmin etmək mümkündürsə, bütün güc və imkanlarını yalnız bu halda səfərbər edə bilər ki, onu da edir. Paytaxtımızın ərazisində 3000 kilometrdən artıq yol infrastrukturu var. Minlərlə yol kəsişməsi var. Və eyni zamanda bu kəsişmələrin mahiyyətinə görə fərqli küçə və prospektlərimiz var. Hər bir küçə və prospektlərdə fiziki xidməti təmin etmək mümkün deyil. Əslində, bu dünyanın heç bir yerində belə deyil. Sadəcə olaraq, polis harada ki, vətəndaşın təhlükəsizliyinin təmin olunmasında mürəkkəb şəraiti varsa, bir mənalı şəkildə orada xidmətini aparır və bu xidmətdə vaxta görə, eyni zamanda günün, yəni saatlarını nəzərdə tuturam, həmçinin küçə və prospektlərdə fəaliyyətin düzgün tənzimlənməsi baxımından. Misal üçün, universitetlər bilirsiniz ki, dərsin başladığı vaxt var, bitdiyi vaxt var. Biz bilirik ki, hansı küçə və prospektin ətrafında yerləşən təhsil müəssisələrində dərsin bitiş saatları nə vaxtdır. Həmin vaxtda küçədə dinamika, hərəkət necə olacaq? Və ona görə də əməkdaşlarımızı həmin istiqamətə yönəldirik. Və yaxud da ki, hər hansısa bir tədbirlər zamanı, istər-istəməz yollarda yükləmələr nəzərə alınır. Bir sözlə, problemli nöqtələrin hər biri, həm xüsus texniki vasitələrlə, həm də yol patrul xidməti əməkdaşlarının birbaşa fiziki əməyi ilə tənzimləmə işləri həyata keçirilir. Lakin, bir daha vurgulamaqda fayda var ki, əgər hər bir kəs yol hərəkəti qaydalarını nəzərə alsaq ki, bu qaydalar da həyati əhəmiyyətli qaydalardırlar. Bunların pozulması ani səhv, bəzən ağır yol nəqliyyat hadisəsi və hətta ölümlə nəticələnə bilir. Yəni, yol hərəkəti qaydalarına münasibətdə etinadsız olmaq bir mənalı şəkildə bütün növ problemləri özündə cəmləşdirə bilər. Ən yaxşı halda sıxlıqla, tıxacla, ağır halları isə vurguladığım kimi xəsarət ölümlə nəticələnən yol nəqliyyat hadisələrini gətirib çıxarda bilər. Ona görə də gündəlik aparılan təbliğat, aparılan informasiya resursları ilə lazım olan məlumatların çatdırılması, bölüşülməsi hər bir şəxsə yolun məsuliyyət zonası olduğunu daim xatırlatmaq və diqqətdə saxlamaqdır. Baxın, sizin yerləşdiyiniz ofisində ərazisi kifayət qədər şəhərin sıx bir yerində yerləşir. Mən özüm də sizinlə əlaqə saxlayanda dəfələrlə bildirdim ki, bu yaxın ərazidə avtomobilimi saxlamaq üçün yer müəyyən eləməliyəm, daha sonra yaxınlaşmalıyam. Amma yol gələ-gələ nəyə fikir verirdim? Bu cür düşünməyən insanlar da qarşıma çıxdı. Kim necə gəlir, harada istəyir, avtomobilini saxlayır, kimisə binasının qarşısında çıxışını bağlayır, kimisə avtomobilin qarşısında onun hərəkətini məhdudlaşdırır. Yolun hərəkət istiqamətində saxlamaqla digər nəqliyyat vasitələrinin fasiləsiz hərəkətinə mane olur. Bunların hər biri şəxsi məsuliyyət hissi ilə yanaşılmalı məsələlərdir. Əgər kimsə düşünürsə ki, onun uyğun olmayan, qanunla nəzərdə tutulmayan hərəkətlərini elə məhz
polis əməkdaşları hər birini təzimləməlidir. Bu yanlış fikirdir. Çünki hər bir nəqliyyat vasitəsinə, hər bir şəxsin gündəlik marşrutlarına bir polis əməkdaşı ayrıb onu müşahidə etdirmək mümkün deyil. Bu, ümumi məsuliyyət hissi ilə yanaşılmalı məsələlərdir. Baxın, bu məsələləri də daim gündəlikdə diqqətdə saxlamaq da hər birimizin borcudur. Və bu məsələlər nəinki gündəlik həyatda həddi buluğa çatmış insanların timsalında, bu orta məktəblərdən, hətta bağça səviyyəsində uşaqlara gündəlik həyatlarında ailələrinin və təhsil müəssisələrinin, cəmiyyətin birlikdə aşılamalı olduğu məsələlərdir. Biz polis əməkdaşları məktəblərdə doluruq, universitetlərdə doluruq, iş mərkəzlərində, küçə prospektlərdə, problemli nöqtələrdə çəkişlərimizi aparırıq, izah edirik, danışırıq. Hər bir kəsə qanuni öhdəliklərini üzərinə götürdüyü məsuliyyəti düzgün şəkildə icra etməyə yönəldirik. Amma burada boşluğa yol vermək, hər hansısa bir məsələdə problem yoxdur, avtomobilimi burada saxlayım, gedim, kimə nə problem yaranacaq, onu hansısa formada nəticələri düşünməmək, əlbəttə ki, birbaşa yol hərəkətinin təşkilinə və onun təhlükəsinin təmin edilməsinə ciddi maneələr yaradır. Yəni, bir sözlə, təhlükəsizlik mədəniyyəti əsrində biz mədəniyyət anlayışını bölüb hissələrə ayırsaq, təhlükəsizlik mədəniyyəti ümumi mədəniyyətin bir hissəsidir. Bəzən bunu yol mədəniyyəti də adlandırırlar. Mən bunu daha uyğun formada təhlükəsizlik mədəniyyəti kimi qiymətləndirmək istəyirəm. Çünki hər bir şəxs öz hərəkətlərində və davranışlarında onun etdiyi, xüsusilə söhbət yol hərəkəti qaydaları əleyhinə olan pozuntulardan gedir. Etdiyi hərəkətlərin məhz birbaşa özünün və ətrafdakı insanların təhlükəsizliyinə xələl gətirdiyini düşünməlidir. Bu düşüncə tərzindən gündəlik hərəkətlərimizi aparmış olsaq, mən hesab edirəm ki, paytaxtımızdakı sıxlıqlardan və tıxaclardan uzun illər danışmayacaq. Çünki Azərbaycandan da və bugün paytaxtımız olan Bakıdan da qat-qat sıx olan şəhərlər var və kifayət qədər də hərəkət dinamikası üstün olan yerlər var. Heç diqqətinizə çatdırım ki, Bakı şəhəri dünyanın sıx şəhərləri içərisində ilk 100-lüyə belə daxil olmuyor. Yəni, ilk 100-lüyə daxil olan ölkələrə baxsanız, görəcəksiniz ki, həmin ölkələrdə, həmin şəhərlərdə davranış qaydaları hansı formada icra olunur? Yəni, yol hərəkəti qaydalarına həyati əhəmiyyətli olduğunu düşünmədən riayət etmək və yaxud da ki, hərəkət və ya hərəkətsizlik göstərmək hər biri yarana biləcək problemlərin əsas köküdür. Dünyanın bir çox şəhərində olduğu kimi paytaxtda da avtobus zolaqları çəkilibdir. Bəs bu avtobus zolaqları siz necə düşünürsünüz? Effektivdirmi və bunun daha effektiv olması üçün hansı adımlar atılmalıdır? Bəzən biz müşahidə edirik ki, həmin avtobus zolaqlarına digər fərdi avtomobillər daxil olur, taksilər daxil olur. Bu necə tənzimlənməlidir və bu məsələnin problemin həllini? Avtobus zolaqları son bir neçə il ərzində təmin olunubdur və onlar mövcud yol infrastrukturunun hesabına həyata keçirilibdir. Uzun illər ərzində ictimai nəqliyyatda insanlarımız daha çox şəxsi avtomobillərə, şəxsi minik nəqliyyat vasitələri ilə hərəkət etməyə üstünlük veriblər ki, bunun da öz təbii səbəbləri var. Qaldı ki, ictimai nəqliyyat üçün uğurlu, müntəzəm xətlər formalaşdırmaq. Bunun üçün ilk öncə avtobus zolaqlarının tamlığı təmin olunmalıdır. Yəni, avtobus zolaqları üzrə marşrutlarda hərəkətə biz diqqət yetirdikdə A nöqtəsindən B nöqtəsinə gedən avtobus üçün öz zolaqlarının tamlığını təmin etmək vacibiyyəti yaranır. Çünki avtobus zolağından hərəkət edib daha sonra marşrutun bir hissəsini özünün maniyyəsiz olan yolunda hərəkət etməyəcəksə, təbii ki, o sıxlıqlar yarana biləcək. Qaldı ki, avtobus zolaqlarına münasibət, əgər biz ictimai nəqliyyatı inkişafı ilə bağlı ciddi addımlar atmaq istəyiriksə,
ilk öncə onun yolları ilə bağlı düşüncələrimizi və əməlimizi ortalığa qoymalıyıq. Təbii ki, avtobus zolaqları, ictimai nəqliyyatın hərəkətinin təmin olunması və ictimai nəqliyyat ehtiyaclarının ödənilməsi kimi məsələlər aidiyyəti dövlət qurumları ilə birgə həyata keçirilən məsələlərdir və bu birbaşa digər dövlət orqanlarının səlahiyyətlərində olan məsələlərdir. Yol polisi ümumilikdə polis nəzarət edici funksiyanı həyata keçirir və razılaşdırılmış qaydada çəkilən avtobus zolaqlarının da təhlükəsizliyini və həmin zolaqlara münasibətdə digər nəqliyyat vasitələrinin qanun pozuntularının qarşısının alınması üçün də nəzərdə tutulmuş hüquqi çərçivədə addımlar atılır. Siz hesab edirsinizsə ki, avtobus zolaqları bəzi küçə və prospektlərdə sıxlığa səbəb olurmu? Burada onu qeyd eləməliyik ki, əgər şəxsi minik nəqliyyat vasitələrindən tədricən həmin o nəqliyyat vasitələri ilə gündəlik hərəkətlərini təmin edən şəxslərin ictimai nəqliyyat ehtiyacları ödəniləcəksə və avtobus zolaqları ümumilikdə ictimai nəqliyyat müəssər bir formada fəaliyyət göstərəcəksə, əlbəttə ki, kimsə öz şəxsi avtomobili ilə hansısa bir əraziyə getməyi, orada onun təzələn parklama problemlərini düşünməyi və s. kimi məsələləri götür-qoy edib, daha müəssər olan, daha qısa bir zaman çərçivəsində, daha təhlükəsiz vaxtında hərəkət edən avtobuslardan istifadə etməyə üstünlük yaradacaq. Bu da zamanla olan bir prosesdir və onun üçün də hesab edirəm ki, kifayət qədər işlər görülür və onu da qeyd etmək lazımdır ki, bu görülən işlərdə ciddi zəhmət və uzun davamlı işlərin aparılması ilə uğurlu nəticələrə gətirib çıxarda bilər. Son zamanlar bu parkinqlər də artıq ödənişli oldu. Bundan sonra və həmin avtobus zolaqları və bu parkinqlərlə yanaşı bu məsələlərdən sonra avtomobil belə deyək, avtomobildən istifadə edənlərin sayında azlıq müşahidə olundu mu, yoxsa yəni kimsə maşınını evdə qoyub ictimai nəqliyyatdan istifadə edirmi? Belə müşahidələr var mı? Parklama yerlərinin müəyyən olunması və həmin ərazilərin mühafizəsi, orada qanuni xidmətlərin göstərilməsi şəhər nəqliyyatına öz müsbət töhfəsini verib. Mən hesab edirəm ki, bu müşahidələrimizin nəticəsində gəldiyimiz qənaətdir. Və bu ən əsası o problemi həll etdi ki, uzun zaman oldu biliriz ki, müzakirələr olunurdu, avtobus zolaqları ilə yanaşı, parklama yerləri ilə də bağlı və mövcud parklama imkanları qiymətləndirilməklə artıq hər bir kəsə bəllidir ki, harda nəqliyyat vasitəsini saxlamaqla, hansı formada ödənişləri həyata keçirtməklə oradan istifadə edə bilər. Bu, ümumilikdə qanuni nəzərdə tutulmuş proseslər qanuni tələb edən şəxslər üçün daha əlverişli bir mühit yaradır. Təbii ki, parklama yerlərində uzun müddət kimlərsə tərəfindən göstərilən fəaliyyət, düzgün o işin təşkil olunmaması, yol polisinin onsuz da Bakı şəhəri kimi sıx bir şəhərdə hərəkətin nizamlanması, hərəkətin təhlükəsinin təmin olunması işinə bir əlavə yük yaradır. Hesab edirik ki, bu prosesin oturuşması və ümumilikdə parklama siyasətinin düzgün şəkildə aparılması və təmin olunması aidiyyəti qurumlarla birgə aparılan işlər bu məsələdə də öz müsbət töhfəsini verir və get-gedə həmin fəaliyyətlərdən istifadə edən şəxslər üçün də seçim imkanlarını, düzgün gündəlik marşrutları qiymətləndirmə imkanlarını bir formada həlli üçün əsas vasitədir. Yəni, evindən çıxan şəxs artıq başa düşür ki, şəhərin mərkəzinə, misal üçün, Gənclik metro stansiyasından əgər Nizami metro stansiyasının yerləşdiyi yerə gəlirsə, o artıq düşünür ki, şəxsi nəqliyyat vasitəsi ilə həmin əraziyə gəlməkdənsə, metrodan və yaxud da ki, ictimai nəqliyyat vasitəsindən istifadə edib ora getmək daha üstündür. Nəinki şəxsi minik nəqliyyat vasitəsi ilə gəlib, hardasa şəhərin bax belə bir sıx bir ərazisində
məhdud olan parklama yerlərində avtomobili saxlamaq və yaxud da ki, qanunsuz bir yerdə saxlamaqla inzibati tənbih tədbiri barəsində seçilməsi. Yəni, seçimlər artıq formalaşır. Bu baxımdan da bütün yol infrastrukturuna əlaqədar məsələlərdə fəaliyyətlərin nizama salınması ümumilikdə hərəkətin təşkili və onun təhlükəsizliyinin təmini baxımından da önəmli addımlardır və siz də bunu zaman keçdikcə hamımız birlikdə daha da yaxşı nəticələrini şahid olacaq. Siz koordinasiyadan danışdınız, qurumlar arasında koordinasiyadan. Bəzi ekspertlər və sosial şəbəkə istifadəçiləri belə düşünür ki, yol polisi ilə digər yol qurumları arasında koordinasiya çox zəifdir. Bunu da, məsələn, buna nümunə olaraq da göstərirlər ki, Bayıldan şəhərə gələn yoldur. Orada avtobuslar üçün xüsus zolaq var. Ancaq avtobuslarda yola məhdudiyyət tətbiq olunanda avtobuslarda həmin məhdudiyyətə belə deyək də həmin avtobuslarda şamil olunan məhdudiyyət. Bununla bağlı sizin fikirlərinizi öyrənmək istəyirəm. Ümumiyyətlə bu koordinasiya necədir və nəyə görə həmin avtobuslar, zolağı olan avtobuslar tıxacdə qalırlar? Ümumiyyətlə mən sizə bir söz deyim. Hər hansı bir məsələdə çətinlik yarananda istər media olsun, istər digər şəxslər olsun, çalışıb gördükləri vəziyyətə uyğun olaraq hər hansısa bir şəxsin üzərində bunu cəmləməyə çalışırlar. Bu tarix boyu belə olub və problem olanda o problemin əsas mahiyyəti kənarda qalıb, ətrafında bir hər hansısa bir şəxsi günahkar tapıb çıxartmaq üçün min bir yolla fikir formalaşdıran şəxslər olub və olacaqdır. Bu ümumi iş prosesinə təsir etməməlidir. Qurumlarla çox normal formada koordinasiya var. Söhbət burada o qurumlardan gedir ki, bilirsiniz ki, hərəkətin təşkili ilə bağlı paytaxt ərazisində aidiyyəti qurum səlahiyyətlidir. Dövlət yol polisi isə yalnız hərəkətin təhlükəsizliyinin təminatı məsələlərində səlahiyyətlidir. Və bütün proseslər qanunda da nəzərdə tutulduğu kimi hərəkətin təşkili ilə bağlı dəyişikliklər olsun və yaxud da ki, hər hansısa bir qısa xarakterli tədbirlərdə hərəkət təşkili ilə bağlı dəyişikliklər olsun, bir mənalı şəkildə qurumlar arasında razılaşdırılır və əvvəlcədən də məlumatlar ictimaiyyətə də təqdim olunur, cəmiyyətə də bütün vasitələrlə bunlar çatdırılır. Qaldı ki, hansısa avtobus zolağının gəlib haradasa dayanmağında yaranmış problemə. Mən sizə bildirim ki, bu sizin dediyiniz nöqtələr paytaxtımızın iki istiqamətdə daxil olmaq və paytaxtı tərk etmək üçün iki əsas nöqtə var. Biri şimal qapısıdır, biri də cənub qapısıdır. Sizin dediyiniz ərazi cənub qapısıdır. Orada kifayət qədər yol şəhərin mərkəzinə doğru gələn hissədə açıqdır. Orada nəzərdə tutulmuş yol infrastrukturu buna imkan verir ki, marşrut öz xətti üzrə hərəkət etsin və şəhərin mərkəzinə daxil olduqda isə o gələn nəqliyyat axınını düzgün formada tənzimləmək üçün və həmin ərazidə avtobus zolağının tələbini pozan digər nəqliyyat vasitələrinə düzgün istiqamətləndirmək üçün aparılan fiziki iş, yəni nizamlayıcı qismində aparılan əməkdaşlarımızın da işinə təsir edən ən tutarlı səbəb bəzi sürücülərin məsuliyyətsiz davranışıdır. Çünki avtobus zolağı ilə şəhərə daxil olana qədər gəldiyi rahat yolun, təbii ki, orada yolda istərsəniz, özünüz də bilirsiniz ki, mərkəzə doğru gəldikdə yollar, zolaqların sayı azalır. Avtobus zolağı da azalan zolaqlara nisbətdə yenə eyni qaydada qalır. Və daxil olan nəqliyyat vasitəsi, buna deyirlər butulka effekti. Daxil olan nəqliyyat vasitələri bəzən səbirsiz, təmkinsiz münasibət göstərməklə avtobus zolağına keçməklə həmin nəqliyyat vasitəsinin, yəni avtobusun ictimai nəqliyyatının da hərəkətinə maneçilik yaradırlar. Burada da bizim əməkdaşlarımız çalışırlar təbii ki, avtobusun yolunu boş saxlasınlar ki, avtobus da həmin əraziyə keçsin, geçsin. Amma nəzərə alın ki, yolda çox demirəm, 15-20 sürücünün avtobus zolağına daxil olub orada maneə yaratması və baxmayaraq ki, bunun üçün inzibati tədbirlər görülür, həmin zolağa daxil olan şəxslərə də avtomatik rejimdə
qayda pozuntuları aşkarlanır. Amma bütün bunları gözünün önünə alıb, bayaq vurğuladığım məsuliyyətini düzgün qiymətləndirməyəndə, təbii ki, o narazılıqlar da haqlı şəkildə ətrafdakı insanlar tərəfindən formalaşır. Amma nəzərə almaq lazımdır ki, həmin qaydaları pozan şəxslərə də münasibətdə qanun bir neçə addımı atmağa icazə verir. İnzibati protokol tərtib oluna bilər və yolun mühafizəsi üçün nizamlayıcı qismində əməkdaşların xidmətindən istifadə etmək olar. Əməkdaşlar da yol boyu 6 kilometr, 3 kilometr yolda canlı sədd qura bilməzlər, bu mümkün deyil. Bir mənalı şəkildə məsələ gəldi, harada dayandı? Sürücü məsuliyyətinin üzərində. Ona görə də sürücülər müəyyən çətin bir vəziyyət yarananda, sıxlıq müşahidə olunanda qaydaları pozmağı özlərinə bəhanə hesab etməlidirlər. Bu şəhərdə bu qədər insanın gündəlik hərəkətləri, xüsusilə də günün pik saatlarında iş başına gələn, mənzil başına getməyə çalışan insanlara münasibətdə rəftar eqayist yox, daha təmkinli, səbirli və qanunlar çərçivəsində olmalıdır. Və bizim əməkdaşlarımız da gün ərzində xidmətdə öndədirlər və hamı hesab edirsə ki, bu bütün problemlərin həllini bir neçə şəxsin iştirakı ilə həll etmək olar. Bu yanlış yanaşmadır. O bir neçə şəxs əslində bir neçə min insanın gündəlik hərəkətini təhlükəsiz olması üçün yağışda, qarda, soyuqda heç nə əziyyətin bunun bilmədən öz xidməti işini yerinə yetirir. Lakin nəqliyyat vasitəsində müəyyən bir marşrutu qət edib, daha sonra o dediyim kimi bir butulka effekti yaranan küçədə 2 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə nizamlayıcının ona verdiyi təlimatlar, göstərişlərə, siqnallara daha doğrusu, yəni yol hərəkəti haqqında qanun dili ilə desək, verdiyi siqnallara uyğun olaraq onun hərəkəti nəzərdə tutulduğu halda eqaistlik göstərib, avtobus zolağına daxil olub, bir zolağı iki zolağa çevirib, lüzumsuz səs siqnalından istifadə edib, orada xidmət aparan 3-5 polis əməkdaşının gördüyü bu qədər ağır, çətin bir xidməti də daha da çətinləşdirmək və ətrafdakılara narahatçılıq yaratmaq olmaz. Ona görə də yenə vurğulamaq istəyirəm ki, burada sürücü mədəniyyəti təhlükəsizlik mədəniyyətinə çevrilməlidir. Amma başa düşməlidir ki, kiminsə yoluna daxil olmaq öz şəxsi marşrutunu başa vurmaq istəyi ilə yox, qanuni tələblə icra olunmalıdır. Bu Bakı ətrafı qəsəbələrə əsasən manatlıq taksilər belə adlandırılan taksilər fəaliyyət göstərir. Kimsə öz fərdi maşınla gəlir və 4 nəfəri götürür, çıxdı gedir. Bununla bağlı da dəfələrlə görmüş ki, reydlər keçirilir yox polis tərəfindən, ancaq yenə də bu problemin qarşısı tam alına bilməyibdir. Bunun qarşısını alınması bu problemin həlli ilə bağlı sualın istiqaməti polisə ünvanlanmamalıdır. Bu nəqliyyat ehtiyaclarından irəli gələn məsələlərdir və həmin o dediyiniz Bakı ətrafı kəndlərdə də həmin o adını vurguladığımız o dırnaq içərisində o 1 manatlıq taksi dediyiniz nəqliyyat vasitələrindən də insanların könüllü şəkildə imtina edib daha uyğun formada, daha keyfiyyətli xidmət göstərən ictimai nəqliyyatın təmin olunması ki, hansı ki onun üzərində iş aparırlar. Bu bilirsiniz ki, həm də bir xidmət sahəsidir, onun bir iqtisadi tərəfləri var, ticari tərəfləri var və orada sahibkarların bu istiqamətdə fəaliyyətləri var. Yəni, o proseslərin hər birini elə bir formada zamanla tənzimləmək lazımdır ki, o 1 manatlıq taksilərdən istifadə edən insanlar özləri həmin o taksinin əvəzinə o gedəcəyi yolu, gedə biləcəyi ictimai nəqliyyatla könüllü şəkildə əvəz eləsin. Bəli, yollarda sıxlığın yarandığı nöqtələrdən biri də şəhərin müxtəlif hissələrində bu cür taksi fəaliyyəti ilə məşğul olan şəxslərin yaratdığı xaotik vəziyyətdir ki, biz ona görə də istər şimal qapısı olan 20 yanvar Şamaxınka kimi tanıdığımız istiqamətdə, istərsə də
Koroğlu metro stansiyasının yaxınlığında nəinki dövlət yol polisinin əməkdaşları ilə, eyni zamanda ərazi aidiyyatı polis əməkdaşları ilə də həmin ərazidə ictimai asayişin, yollarda hərəkətin təhlükəsinin təmin olunması ilə bağlı məsələləri daim diqqətdə saxlayıb və orada gərgin formada xidmətə həyata keçir. Tək 20 yanvar Şamaxınka istiqamətində siz şahidi olmuşsunuz, bilirsiniz, bu hamının gözünün qabağında olan bir prosesdir ki, Sutkanın 24 saati polis əməkdaşları, o da nizam vacib qismində 4 istiqamətdə xidmət aparırlar. Və kifayət qədər də gərgin ərazi olduğunu bilirsiniz. Çünki tranzit gedişləri həyata keçirilir, şəhərə girişdir Respublikanın digər rayonlarından, xüsusilə də şimal rayonlarından və oradan şəhərin müxtəlif istiqamətlərində hərəkət edən şəxslərin də ictimai nəqliyyat ehtiyacları ilə bağlı məsələlər böyük ehtimal ki, aidiyyatı qurumlar tərəfindən təhlil olunur. Yəni, heç kim o, bilirsiniz ki, demək olar ki, bir manatdan yüksək olan ictimai nəqliyyat tarifi yoxdur şəhər daxilində. Yəni, heç kim ardıcıl olaraq istifadə etmək imkanlarında olub, hər hansısa bir nəqliyyat vasitəsində 3 nəfər, 4 nəfər daha konforsuz şəraitdə hərəkət etməz. Bunun üçün də biz ictimai nəqliyyat imkanlarının genişləndirilməsi üçün onların zolaqlarına daxil olmamasını təmin etməliyik birlikdə və ictimai nəqliyyatın inkişafı üçün həm aidiyyatı qurumlarla yanaşı cəmiyyətimizin özü də bu məsələlərdə dəstək olmalıdır. Təbii ki, o prosesdə məsələlərin hamısını insanların üzərinə yükləmək olmaz. Göstərilən xidmətlərə də uyğun formada ümumi prosesi tənzimləmək daha da rahatlaşır. Yəni, 10 nəfərin əgər taksi kimi fəaliyyət göstərən o nəqliyyat vasitələrinin getdiyi marşrutları təhlil edib, onun bir alqoritmini yaradıb, kim hardan, hara, hansı istiqamətdə nəqliyyat ehtiyacları ilə üzləşib ki, bu vəziyyət yaranıb. Onu digər ictimai nəqliyyatla tələbata uyğun formada təklifi verib o prosesi tənzimləmək hesab edirik ki, həmin o prosesi də xoşa gəlməz vəziyyəti də aradan qaldırar və elə sözün açığını deyim ki, səmimi olaraq bu yol polisinin deyişini son dərəcə rahatlaşdıracaq məsələlərdən biridir. Necə ki, parklama yerlərinin təmin olunması bu günləri qanunsuz, ziddiyyətli, mübahisəli parking çətin vəziyyətini aradan qaldırıb. Hesab edirik ki, o məsələlər də elə nəqliyyat ehtiyaclarının balanslaşdırılmış formada həlli yollarından gəlib keçir. Yol qəzalarından bağlı danışmaq istəyərdik. Bu, belə deyək də, pandemiya oldu, insanlar ondan sağaldı və ancaq bu yol qəzaları belədir ki, hər gün biz, mənə jurnalist olaraq hər gün sizin belə deyək də göndərdiyiniz informasiya var, hər gün demək olar ki, yol qəzası var və problem də oradadır ki, hər gün bu yol qəzalarında ölənlər var, piyadaların vurulmasına, nəticələrinə qəzalar xüsus olaraq çoxdur. Bununla bağlı danışmalıyıq. Yəni, ümumiyyətlə, burada problem nədir? Yəni, bu biz nəyi səhv edirik? Bəzən göstərilir ki, piyada keçidi olmayan yerdən keçir və sonra da piyada onu əsas gətirir ki, ora çıxmaq mənim üçün hündürdür. Və yaxud da ki, keçidən keçirən mənim problemdir. Mən, məsələn, yaxşı bir qadındır, o pilləkənlara çıxa bilmir. Bu problemin kökü haradadır və bunu necə həll etmək olar? Problemin kökü uzun illərdir insanların davranış qaydalarındadır. Bilirsiniz, bəzi subyektiv yanaşmalarda kiminsə üçün keçiddən keçmək çətin görsənə bilər, kiminsə üçün yeraltı keçiddən də keçmək çətin görsənə bilər. Çünki insan təfəkküründə keçmək istədiyi tez başa vurub, həmin o yolu bitirmək arzusu var. Hətta biz saxlayıb soruşanda ki, cavan, sağlam insandan ki, bax, tam yaxınlıqda bir keçid var, buradan istifadə edin, bax, bu ərazi təhlükəlidir, burada il ərzində 10 nəfər dünyasını dəyişir. O insan şüuru, təfəkkürü belədir ki, faciəni özünküləşdirmək onun təfəkkürünə yaxın buraxmaq istəmir. Hesab edir ki, 10 dəfə buradan qaçıb keçmişəm, 11-ci dəfə də keçə bilərəm. Amma o yol nəqliyyat hadisələrində dünyasını dəyişənləri, təbii ki, onlardan artıq o soruşmağa bizim
imkanlarımız yoxdur. Soruşsaydık belki onlardan belə bir imkanımız olsaydı, o bir mənalı şəkildə deyərdi ki, mən bilsəydim 11-ci dəfə oradan keçməzdim. Və yaxud da ki, sağlamlığının bir hissəsini itirən adamdan bunu soruşsaq, o da o ağır travmanı 3-5 addım artıq getməkdən heç vaxt üstün tutmazdı. Bunun üçün davranış qaydaları insanlara cəmiyyətin bütün mərhələlərində məsuliyyət hissini aşılamaq lazımdır. Azərbaycan Respublikasının konstitusiyasında, ana qanunumuzda hüquqlar və vəzifələr ardıcıllıqla maddələr üzrə toplanır. Daha sonra hüquq və vəzifələr bitdikdən sonra bir maddədir, səhv eləmirəmsə 80-ci maddədir, orada məsuliyyətdir maddənin adı. Yəni insan uşaq yaşlarından cəmiyyəti dərk eləməyə başladığından ona məsuliyyət hissi aşılanmalıdır. Və bu da təhsil sistemində əsas ümumdə olan vəzifələrdən biri kimi gündəlik insanların qarşısına qoymalıdır. Yəni təhsil müəssisəsində və ailədə, cəmiyyətdə məsuliyyət hissinin aşılanması prosesi çox fərqli formada, daha ciddi və daha müxtəlif üsullarla tətbiq edirik. Biz əlimizdən gələnləri necə edə bilərik? Yol boyu həm xidmət təşkil edirik, həm də təhsil müəssisələrində görüşürük, görüşlər keçirdirik. Ötən il ərzində, yəni bu il yəni yeni başlayıb, ona görə demək istəyirəm ki, ötən il ərzində tək Bakı şəhər dövlət yol polis idarəsi 200 məktəbdə canlı görüş keçirdi. Bu 200 məktəb 200 iş günü deməkdir. Yəni demək olar ki, tətil günlərinə çıxmaq şərti ilə bəzən bir gündə 2-3 məktəbdə belə iştirak ediblər. Ardıcıl vaxtlarda. Bu amma nə dərəcədə yetərlidir? Nə dərəcədə cəmiyyətin ümumi fikrinə təsir göstərə bilir? Bax, bu biraz fərqli yanaşmadır. Amma təhsil müəssisələrində və ailələrdə hansı ki övlad məktəbdə ona izah olunan qaydanı, mahiyyəti gəlib öz evində valideyninin əlindən tutub Heydər Əliyev prospektində 8 zolağı dəmir məhəccərinin üzərindən keçməklə müşahidə edirsə, onda artıq nizam pozulur. Və yol nəqliyyat hadisələrinin baş verdiyi nöqtələrə baxsaq, görəcəyik ki, burada sürücü diqqətsizliyi ilə yanaşı piyada səhlənkarlığı da böyükdür. Yəni, bu ümumi fikirlərin hər birini haqqında geniş müzakirələr aparanda, amma gəldiyimiz qənaət məsuliyyətin üzərində dayanacaq. Sürücünün diqqətli olması da, piyadanın səhlənkar olmaması da, öz həyatını heçə sayıb hər hansısa bir hadisənin ağır nəticələrini düşünmədən hərəkət etməsi də məsuliyyətsizliyin göstəricisidir. Buna istəyirsiniz adını yol mədəniyyəti qoyaq, istəyirsiniz adını təhlükəsizlik mədəniyyəti qoyaq. Onlar məsuliyyətə gətirib çıxardan anlayışlardırlar. Düzgün təbliğ olunması yekunda həmin şəxsin məsuliyyətli olmasından gətirib çıxardır. Yəni cəmiyyətin bir üzvünü digər cəmiyyətin bir üzvü ilə müqayisə edədikdə, hər hansısa bir ölkədə deyək ki, müqayisə aparıq davranış qaydalarına, baxırsan görürsən ki, əslində fərq yalnız məsuliyyətin üzərində dəyişir. Və məsuliyyətin artırılması istiqamətində bəzən cəmiyyətdə fərqli fikirlər irəli sürülür. Biri deyir ki, bunun üçün cərimə məbləğlərini artırmaq lazımdır. Biri yanaşır ki, burada daha kəskin bir texniki formada məhəccərlər çəkilməlidir, sədlər çəkilməlidir. Hər ənin öz danışıqlarında, öz fikirlərində argumentləri ola bilər. Amma ən düzgün olanı, çünki bu hadisələr insanların iştirakı ilə baş verirsə, demək ki, müəyyən seçimlərdə şüurlu addım atılmayıb və onun mahiyyəti və məqsədi vaxtında ona düzgün təbliğ olunmayıb. Bu günləri əgər yol polisi nizamlayıcı qismində yolda dayanıb, işarə verirsə ki, burdan keçmək olmaz, hətta onun işarəsinə, onun tələbinə riayət eləməyib kimsə yola qaçırsa, bu artıq həmin şəxsin 20 və ya 40 manat məbləğində cərimə olunması kimi məsələ ilə bir əlaqələndirilə bilməz. Demək ki, o yoldan qaçana qədər
onun düşüncəsi, fikri, məsuliyyəti düzgün formalaşdırmır. Bu baxımdan da bax, fürsətdən istifadə edib üzümüzü təhsil müəssisələrinə, xüsusilə gənc ailələrə tutub bildirmək istəyirik ki, baş vermiş hadisələrdən nəticə çıxartmaq lazımdır. Baş vermiş hadisələrin bir daha baş verməməsi üçün təbii ki, yollarda aparılan müxtəlif infrastruktur layihələri ilə yanaşı onlardan düzgün istifadə etməyi də biz həyat tərzimizə çevirməliyik. Baxın, fərqli arqumentlər qoyan insanlardan biri misal üçün bildirir ki, yerüstü keçiddən çıxmaq mənim üçün çətindir. Bu, bəhanədir. Özü ölümə atmaq üçün məhəccərlərin üzərindən atlanıb 8 zolağı keçmək cəhdi və bəraət ola bilməz. Bu şəhərdə yaşayırsan, bu şəhəri seçmisən, bu qədər əhalinin, bu qədər insanın olduğu yerdə 8-10 zolaqlı saatda 80-90 km nəzərdə tutulmuş yoldan bu qayda ilə keçib daha sonra mənim üçün bu rahat idi bəhanəsini gətirmək olmaz. Və yaxud da ki, siz şəhərin mərkəzində hamının daha çox sevdiyi, bərabər səviyyəli, yəni yerin üzərində olan, yolun üzərində olan piyada keçidləri ki var, hansı ki svetoforla tənzimlənir, nizamlanır və yaxud da ki svetoforsuz nizamlanır. Belə yerlərdən də düzgün istifadə etməyib keçənlərin azmı şahid olursunuz? Deyək ki, nə piyada yerüstü, nə yeraltı keçid var, elə hamının sevdiyi kimi daha yaxın bir məsafədir. Oradan da azmı görürsünüz yollarda, bu cür yerlərdə yol polisi əməkdaşları yolda nizamlayıcı qismində xidmət aparırlar. Deməli, yanaşma səhvdir də. Bax, bu məsələləri də qiymətləndirməli. Yəni, bir problemin kökündə tək onu cəmiyyətin üzərinə qoymaq da yanlış addımdır. Amma açıq şəkildə, göz görə-görə özünü ölümün, təhlükənin cənginə atan adamlara da adekvat olmayan hərəkətlərinə görə haqq qazandırmaq olmaz. Mən bu cür düşünürəm ki, harda yol infrastrukturu onu təhlükəsiz keçmək üçün şərait imkan yaradırsa, həmin təhlükəsiz keçidi ikinci plana qoyub, yol kimi məsuliyyət tələb olunan bir yerdə həyatı riskə qurban vermək olmaz. Bu cür risk əsaslı risk deyil. Bu cür risk sadəcə olaraq səhlənkarlıq, diqqətsizlik və məsuliyyətsizlik göstəricidir. Siz dediniz ki, piyada 800 zolaqlı yola çıxır və onu avtomobil qurur. Bu hallarda ümumiyyətlə sürücünün, daha doğrusu piyadanın məsuliyyətsizliyə baş verən bu qəzalarda bütün hallarda sürücü günahkardır, yoxsa bununla bağlı hansısa bir belə deyək də nümunə var ki, yəni sürücü burada artıq olubdur, qəza baş veribdir və piyada vurulubdur, ancaq burada sürücü günahkar deyil. Bununla bağlı əgər belə deyək də o ölübsə, piyada ölübsə, bu zaman hansı hal baş verir və piyada yaşayırsa, həmin o piyada məsuliyyətə cəlb edilirmi? Mən sizə bir məsələnin hüquqi formada izah edim ki, biz hüquqi nəticəyə gəlib çıxa bilək. Cəmiyyətdə bu cür suallar veriləndə bəzən emosiya və eyni zamanda təsir altında fikirlər formalaşdırılır. Amma hüquq sistemi var və hüquqi tələblər var. Qanun hansı formada yanaşmanı nəzərdə tutub, bu bizim qanunlarımızda göstərilib. Yol nəqliyyat hadisəsi ölümlə və ağır bədən xəsarətləri ilə bitibsə, artıq həmin hadisə istintaq, təhqiqat araşdırılması tələb edilən bir məsələyə çevrilir. Və burada hüquq sistemi məsələyə yanaşmanı artıq əvvəlcədən müəyyən etdiyi qaydada aparır. Yəni, baş vermiş yol nəqliyyat hadisəsində sürücü mü təqsirlidir, piyada mı təqsirlidir məsələlərinə istintaq qiymət verir. Və bu istintaqın qiymət verməsi prosesi xüsusi şərtlər çərçivəsində cinayət və cinayət prosesual qanunvericiliyin tələbləri ilə aparılır. Yəni, baş vermiş yol nəqliyyat hadisəsinin sxemi çəkilir. Həmin hadisədə sürücünün
diqqətsizliyi, onun nəqliyyat vasitəsinin texniki sazlığı və bu cür istintaqın araşdırılması və ekspert rəylərinin toplanması tələb olunan bir məsələdə elə filankəs yolu keçdi, filankəs də onu vurdu, o səhv yerdən keçdi, bu da onu vurdu, təqsirkar elə oradan keçən idi demək də yanlış istiqamət aparır məsələdir. Baxın, niyə yanlış istiqamət aparır? Vurğulayım sizə. Bir sadə misalla, əgər 8 noyabr prospektində yerüstü keçidlərin olduğu yerdə hərəkət sürəti 60 km tutulan yolda sürücü günün işıqlı saatında və yaxud da ki, yolun işıqlandırıldığı bir vaxtda əlində mobil telefon, bugünkü günün ən böyük bəlalarından biri edə bilirsiniz. Nəinki baxır, sosial şəbəkədə bəlkə də bir canlı açıb, biz belə bunların şahidi olmuşuq, danışıqlarının hər birinin arxasında faktlar dayanır. Fikri telefonunda, müasir nəqliyyat vasitələri də bilirsiniz də, elə qaz pedalının üzərinə ayağını qoymaqla sürət yığır. 60 km maksimal sürəti müəyyən olunmuş yolda, sürəti 100, 110, 120-yə qədər qaldırırsa o radarların arasında və bir məsuliyyətsiz piyada da yoldan keçəndə artıq yol nəqliyyat hadisəsinin qarşısını almaq üçün əslində sürücünün yol hərəkəti haqqında qanun 37-ci maddəsində vurgulanır ki, sürücü baş vermiş yol nəqliyyat hadisəsindən bütün imkanlarını səfərbər edib yayınmalıdır. O imkanlarını nəinki səfərbər edir, imkanlarını heç ümumiyyətlə qiymətləndirmir. Bir səhlənkar piyadaya məsuliyyətsiz, diqqətsiz sürücü qismində münasibət göstərib və yol nəqliyyat hadisəsi baş verirsə, kənardan baxan adamlar da düşünməməlidir ki, elə o oradan keçdisə, bu da qaydaları pozub elə gedib onu vurmalıydı. İstintaq baxın, bunu müəyyənləşdir. İstintaq deyir ki, sən yol nəqliyyat hadisəsini sürücüyə, piyadaya təqsir verir, aydın doğrudan keçməməlidir. Amma sürücü, sən də axa diqqətin yolda olmalıydı, o anidən sənin qabağına çıxmadı. Biz belə az görüntülər təqdim eləməmişik cəmiyyətə. Sizin özünüz şəxsən dərcəlidirsiniz, 8 noyabrda sonuncu hadisədə. Bəli. Ən azı 100-150 metrdən o sən o piyadanı görürsən, düz piyada yolu keçib qutardığınız zolaqda gəlib onu vurursan. Ani yolda hərəkətlər edib, zolaqları dəyişib, avtomobillərin arasından çıxıb ağır bir sürətlə kiməsə dəyirsə. Yəni, bunların hamısını istintaq araşdırır. Bu da niyə görə belədir? Çünki Azərbaycan Respublikası qanunvericiliyində yol nəqliyyat hadisələri zamanı cinayət hadisəsində çevrilmiş cinayət işlərinin aparılması vahid məhkəmə təcrübəsi ilə deyil, İbtidai istintaqın araşdırılması, bu proses özü bir riski ibtidai istintaq aparılır, prokuror nəzarəti həyata keçirilir, istintaq yekunlaşdırılır, sübutlar və ittiham aktı məhkəməyə təqdim olunur və sonda məhkəmə hadisəyə, cinayət hadisəsinə yekunlə qiymət verir və hökm çıxardır, qərar qəbul edir. Artıq orada müəyyən olunur ki, təqsirkar kim idi, zərər çəkən kim idi, hadisənin səbəbləri nə idi? Yəni, bu cür ciddi cinayət və cinayət prosesual qanunvericiliyinin, ölkənin hüquq sisteminin tələb etdiyi vəziyyətdə aparılan araşdırmaya sadə kənardan baxıb, filankəs təqsirkar idi, filankəs zərər çəkən idi, öz düşüncəsində qiymət verib və yolda diqqətsizlik edib də piyadanı vuran sürücüyə də və yaxud da ki, anidən piyadanı sürücünün qarşısına çıxan həmin o sürücünü də uyğunsuz formada ittiham eləyib, özümüz, öz təfəkkürümüzdə, düşüncəmizdə məhkəmə qurub hökm verməməliyik. Hər bir məsələnin peşəkar formada işin aparılması qaydaları var və aparılan iş zamanı ortalığa çıxan ekspert rəyləri, araşdırmalar, texniki ekspertizalar, onların nəticələri göstərir ki, kim hansı hərəkətlərində hansı səhvə yol verdi, ehtiyatsızlıqdan baş verilmiş
cinayət, hansı boşluqların nəticəsində, hansı diqqətsizliyin, qanun pozuntusunun nəticəsində baş verib. Yəni bu məsələlərə də qiymət verəndə belə emosional yox, elə hamıya ön yarğı ilə yanaşmaqla yox, məsələləri daha obyektiv formada qiymətləndirmək lazımdır. Misal üçün birini də deyim sizə ki, hansı halda olub ki, bəraət veriblər birbaşa sürücüyə araşdırma nəticəsində. Belə bir hadisə mənim yadımdadır. Deməli, avtobusun bilirsiniz ki, qarşısından keçmək çox təhlükəlidir. Avtobusun qarşısından piyada keçmişdi. Çox yolda nəzərdə tutulmuş sürətlə, hələ ondan da aşağı sürətlə hərəkət edən avtomobil avtobusun qarşısından elə birinci addımını qoyub çıxmaq istəyən, yəni deyək ki, 0-1 məsafəsində dəymişdi. Dəyən piyada da yolun kənarındakı bardura başı dəyməklə dünyasının yerindəcə dəyişmişdi. Və istintaq araşdırılması zamanı aydın oldu ki, şəxs normal hərəkət sürəti ilə avtomobilini idarə edib, onun yayılmaq üçün heç bir imkanı artıq qalmamışdı. Burada məhkəmə prosesində o təqsirsiz olduğu sübuta yetirilmişdi. Yəni ittiham tərəfi ilə yanaşı məhkəmədə müdafiə tərəfi də var. Belə hadisələr baş verəndə müdafiə tərəfindən də düzgün istifadə etmək lazımdır. İstintaqın gedişatında hər bir bilirsiniz ki, vətəndaşın özünün hüquqlarının qanuni müdafiə olunması hətta dövlət tərəfindən ona təminat verilir. Yəni İş cinayət hadisəsinə çevriləndə onun araşdırılması və ona yekunda qiymət verilməsi prosesi elə də sadə deyil. Belə bir görüntüyə baxasan, deyəsən ki, elə bu buradan keçdi, bu da bunu vurdu, bu səhv idi, bu düz idi. Bu cür vahid məhkəmə təcrübəsinin müəyyən dünyanın müəyyən ölkələrində həyata keçirildiyi təcrübələr var. Amma faktiki olaraq bizdə yol nəqliyyat hadisələrinə münasibətdə vahid məhkəmə təcrübəsi təbliğ olunur. Bu nə deməkdir? Yəni, kim buradan keçdi, hansı formada ona nəqliyyat vasitəsi dəydisə, elə təqsirkar o yoldan keçən idi. Bu yanaşma yoxdur. Və bu günləri Bakı şəhərindəki yollarda da elə bunu təbliğ eləmək, bu yanaşmanı irəliyə çəkmək də bütün küçə prospektlər üçün, bütün baş vermiş olan nəqliyyat hadisələri üçün bu düzgün deyil. Heç dünyada da belədir. Bu daha çox hansı formada yollarda tətbiq olunur? Dünya təcrübəsində hər iki tərəfdən bağlanmış, maksimal sürət hədləri seçilmiş, avtomagistrallar üçün birinci kateqoriyalı yollarda daha çox bu təcrübədən istifadə olunur. Şəhərdə küçənin ortasında hərəkət sürəti maksimal 60 km müəyyən olunmuş yollarda diqqətsizlik edib piyadanı vurmaq və elə bura mənim yolumdur deyib oradan keçmək yol hərəkəti iştirakçısı kimi yol hərəkəti haqqında qanunun tələbləri çərçivəsində sürücü üçün üstünlük yaratmır və yarada da bilməz. Bəzən olur ki, adi çox qısa məsafəli yollarda, məhəllə daxilində olan bir yolda sürücü yoldan keçmək istəyən adama yol vermir. Deyir ki, burada sənin keçmək üçün bəyəm zolaq var. O başa düşmür ki, piyada yaşayış zonasının içərisində hərəkət edir. O necə hərəkət etməlidir? Yəni, məsələlərə baxanda obyektivliyin qorunmaq naminə, onsuz da ki, ədalət mühakiməsini məhkəmə aparır, o öz obyektivliyini qoruyur və ona cavab deyir. Amma cəmiyyət üzvü kimi də, əgər biz hər hansısa bir məsələni müzakirəyə çıxardırıqsa və o müzakirə etdiyimiz məsələlərdə öz mövqeyimizi bildiririksə, burada da klaviatura qəhrəmanı obrazında yox, daha sivil düşüncədə, daha ədalətli formada və qanunların tələb etdiyi formada danışmalıyıq, fikrimizi bildirməliyik, çaşqınlıq yaratmamalıyıq. Hər hansısa bir hadisədə hadisənin mahiyyətini kənara qoyub, özümüz polisin, prokurorun, məhkəmənin gördüyü işləri görüb günahkar, təqsirkar axtarmamalıyıq. Və cəmiyyətdə bu cür fikir formalaşdırmaq əvəzinə hamımız cəmiyyətdə məsuliyyətli olmaq fikrini formalaşdırmalıdır ki, bu hadisə niyə baş verdi, niyə o yola qaçdı, niyə onu görmədi? Burada ilkin olaraq
çatışmayan nədir? Məsuliyyətsizlik. Bu günləri sosial şəbəkələrdə hər cür video qarşınıza çıxır da görürsünüz. Baxın, məsuliyyəti artıran, məsuliyyəti təbliğ edən videoların, təbliğatın cəmiyyətdə sayı daha çoxdur, yoxsa digər formada əyləncəli, mahiyyəti olmayan və heç kimə də xeyir gətirməyən informasiyalar. İndi siz belə bir çəkiliş təşkil edirsiniz və burada əslində kifayət qədər vacib, həyati, əhəmiyyətli məsələlərin müzakirəsini təmin eləmişik burada. Elə deyil. Amma gəlin indi buna, bu videoya baxılan saya baxaq, bu videodan nəticə çıxardan fikir bildirənlərə baxaq, hər hansısa bir məsuliyyətsizliyi təbliğ edən, cəmiyyətdə insanların həyatını əslində birbaşa da olmasa, onlara şüurən, mənən təsir edən, qanunsuzluğa, səhv hərəkətlərə yönəldən çəkilişlərə, videolara olan münasibətə baxaq. Niyə görə? Çünki hər bir məsələ əvvəlcədən aparılan təbliğatdan asılıdır. Necə ki, məktəblərdə uşaqlara, bizim böyüyən nəslimizə oxumaq, öyrənmək hissləri aşılanır ki, o məktəbdəki təhsilini daha sonra universitetdə davam edir, daha sonra təhqiqat mərkəzlərində, iş sahəsində öz biliklərini, bacarıqlarını göstərir. Məsuliyyət də belə bir hissdir. Onun rüşeymi ən aşağı yaşlardan dünyanı dərk etməyə başladığın andan başlamalı. Birisi də qanun yaş həddlərinə görə münasibəti fərqli formada tələb edir. 7 yaşına qədər uşaqları fəaliyyət qabiliyyətsiz hesab edir. 7-dən 14-ə qədər olan uşaqlara qəyyumluq tələb edir. 14-dən 18-ə qədər olan şəxslərə himayəçilik tələb edir. Bu yaş həddləri və bu cür hüquqi öhdəliklər sizcə sıradan olaraq mı düşünülür? Bu insan beyninin, təfəkkürünün, insan hərəkətlərinin bütün texniki və parametrlərlə yanaşı, necə ki, yol infrastrukturunda insanın da düşüncəsi, şuurunun inkişafı, bioloji xüsusiyyətlərini nəzərə alıb hüquqa da bu anlayışları gətiriblər də. Yəni, sözümün məqsədi nədir? 18 yaşına qədər, 20 yaşına qədər düzgün formada məsuliyyət hissi aşılanmamış şəxsin daha sonra yolda yol hərəkəti qaydasına riayət eləməyib, hardan necə gəldi yolu qaçaraq keçib polislə üzləşməsinə və orada yaranan dialoqa qədər itirdiyimiz zamanı itirməmək üçün bu günləri bizim cəmiyyətimizdə təbliğat mexanizmi polisin hansı həyəcanla, hisslə, yolda kiməsə, nəyəsə başa salmaq arzusu, istəyini elə əvvəlcədən də ailələrdə, məktəblərdə uşaqlarımıza başa salmaq lazımdır. Hər gün valideynlərdən xahiş edirik, övladlarınızın gündəlik dərsləri ilə yanaşı, onların həyatları ilə də maraqlanın. Həyatlarının bir hissəsi olan yollarda keçirdiyi vəziyyəti bir soruşun. Uşaq evə gələndə riyaziyyatdan neçə aldın, ana dilindən qiymətin necədir, sualları ilə yanaşı, məktəbinizdə evə gəldiyin qədər yolu necə gəlmisən, bir yanına düşün uşağınızın hansı yolla gedir gəlir, yolda o necə rəftar edir, davranışlarına fikir verin. Çünki o boşluqlar həmin üzərinə yaş gəldikcə elə vərdiş formasında da qalır və daha sonra cavan oğlandı, piyada keçidindən keçmir, deyir, mənə oradan keçmək çətin idi. Onu oradan keçmək çətin deyil idi, o sadəcə olaraq onu vərdiş edəməyib. Bax, problem buradadır. Bakıda ən çox pozulan qayda, belə idi, ən çox qayda pozuntuları hansılardır? Birinci yerdə dayanma durmadı. Ona görə ki, paytaxtımızın əhali sıxlığı, avtomobil bu, yəni haradasa qayda pozuntularının çox olmasında real qayda pozuntu. Dayanma durma qaydaları birinci yerdə gedir. Elə tək sizin yerləşdiyiniz
ofis binasının ətrafında, baxmayaraq ki, dayanma, durmanın qadağan nişanlarına yanaşı, parklama yerləri də müəyyən olunub. Mən iki dövrə fırlanıb özümə yer tapana qədər 20-30 qayda pozuntusunu gördüm. Düz nişanın qarşısında dayanıblar, hərəkət eləmirlər. Yəni bu ən böyük nəqliyyat intensivliyinə təsir edən sıxlıqlara, tıxaclara subyektiv olaraq səhv yanaşmanın nəticəsi olan dayanma durma tələblərinin pozulması ilə müşahidə olunan qaydalardır ki, elə onlar da qayda pozuntularının içərisində birinci yerdə dayanır. Ötmə, manevr, yersiz zolaq dəyişmə. Görmüşsünüz də, yəni şahid olursunuz. Yoldur, tez-tez zolaqlarını dəyişirlər. Yol nəqliyyat hadisələri də xüsusilə maddi ziyanlan yekunlaşan yol nəqliyyat hadisələrində baş vermə səbəblərinin əsası da budur. Ara məsafəsi gözləməmək, tez-tez zolaqlarını dəyişmək, manevri səhv etmək, dönmə işıqlarından istifadə eləməyib, gözləməyib yola çıxmaq. Yəni belə deyim də, inzibati xətalar məcəlləsinin 346-cı maddəsindən pozulan qayda pozuntularını sizə dediyim, inzibati xətalar məcəlləsinin 327-ci maddəsinin birinci bəndinə uyğun olan qayda pozuntularından dediyim, inzibati xətalar məcəlləsinin 327-2 svetoforun qırmızı işığına riayət etməmək, nəzərdə tutulmamış yerdən nəqliyyat vasitəsinin hərəkətin əks istiqamətindən geri dönüşlər etmək, giriş qadağandır olan hissələrdən daxil olmaq. Yəni, qayda pozuntuları, bu sadaladığım qayda pozuntularının hər birinə gündəlik yol ayrıcını keçirmə qaydaları olsun. Çox tez-tez pozulan qayda pozuntularıdır. Biz hər bir qayda pozuntusuna baxanda və mən sizə deyim ki, sürücü saxlanılıb ona qayda pozuntusu əgər yol patrul xidməti inspektor tərəfindən dair bildirilirsə, bilirsiniz ki, qayda pozuntularının mütləq əksəriyyəti xüsusi texniki vasitələrlə aşkarlanır, heç ünsiyyətə ehtiyac qalmır. Bildiriləndə də hamısının belə standart cavabları olur. Gecikirdim, tələsirdim və s. və ilaxır. Amma gecikmək, tələsmək, yol ayrıcını keçirmə qaydasını pozmağa da qanunla bəraət vermir və digər qayda pozuntularında svetoforun da qırmızı işığını heçə sahib keçməyə bəraət vermir. Yəni gecikirdim sözünü demək və yaxud da ki, tələsirdim sözünü demək yol hərəkəti qayda pozuntularına səbəb olan hallar deyil. Bunlar sadəcə olaraq qanunda şəxsin özünü ilkin olaraq müdafiə eləməsin, bəhanədən başqa cür qiymətləndirilə bilməz. Və baxın, bu cür bəhanələrin də gətirdiyi vəziyyət yol hərəkəti qaydalarını tələb edən əməkdaşlarımız üçün də o çətin şəraitlərdə, vəziyyətlərdə xidmət aparmaq və müəyyən bir əziyyət bahasına başa gəlir. Sizin yadınızdadır, Səhvə Mənim, sizin saytda da mən bu məlumatı sizə göndərmişdim. Kukla teatrının qarşısında yolu nizamlayan yol polisi əməkdaşını avtomobil gəldi, vurdu. Bəli. O həmin şəxs də qıçından ciddi şəkildə olmasa da, amma xəsarət almışdı. Bəli. Yəni, ən azından bir həftə, 10 gün müalicə olundan sonra işə çıxan bir vəziyyət, möhkəm əzilmişdi. Bəli, bəli. Yol polisi dayanıb yolda nizamlayır. Həmən o vuranlarından soruşsan ki, axı, görürsən axı, hamı dayanıb. Bu adam yolda dayanıb, yolu nizamlayır. Tələsirdim. Tələsirdim sözü ilə qanun heç kimə hər hansısa bir üstünlük vermir. Tələsmək yalnız operativ nəqliyyat vasitələri üçün ola bilər. Onların da tələsdikləri yerlər qanunla maraqları gözlənilən məsələlər istiqamətində ola bilər. Hamısı da qanunda nəzərdə tutulub. Kimlər? Harda, hansı mürəkkəb şəraitdə, hansı çevik qərarı vermək üçün, hansı qanuni çərçivədə hərəkətlər edə bilərlər. Hamısı da qanunda təsbit olunur. Bir məsələni siz zolaq dəyişməkdən, manevr qaydasının pozulmasından bağlı danışdınız. Bəzən bizim sosial şəbəkələrdə də bizə belə suallar daxil olur ki, mən zolağımı dəyişdim və yaxud da hansısa bir manevr qaydasını pozdum, yüksək sürət sürdüm, deyək ki, məsələn, deyək də
60 nəzərə tutulan yerdə 70 sürdüm, nə sürdüm. Mənə yol polisi, məni yol polisi saxladı və məni avtoxuliqanlıqla belə deyək də ittiham etdi. Bəzən də bildirirlər ki, həmin bu belə deyək, sürücünün israrı nəticəsində o heç nə yazmır və məsələ bağlanır. Bu məsələ necə olur və bu halda sürücü nə etməlidir? Avtoxuliqanlıq yol hərəkəti əleyhinə olan qayda pozuntuların siyasında olan qayda pozuntusu deyil. Avtoxuliqanlıq ictimai təhlükə, ictimai mənəviyyət əleyhinə olan qayda pozuntuların siyasındadır. İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsindədir. Ondan öncəki maddə xuliqanlıqdır. 510, 511-də avtoxuliqanlıqdır. Yəni, ictimai mənəviyyat, ictimai təhlükəsizlik əleyhinə olan qayda pozuntuları siyasındadır. Sadəcə olaraq, yollarda bu hərəkətlərin avtoxuliqanlıq olması üçün 511-ci maddədə konkret vəziyyəti təsvir olunub. Orada bir neçə hallar var ki, həmin hallar avtoxuliqanlıq edən şəxsə protokol açıb ilkin materialları məhkəməyə təqdim etmək üçün zəmin yaratsın. Kimə hansı qaydada, hansı formada davranış necə olub, mən faktlar ətrafında danışmağı üstün tuturam. Amma qanun nəyi tələb edir, bunu bilmək istəyirsinizsə, izahım bundan ibarətdir ki, 511-ci maddənin, avtoxuliqanlıqla bağlı olan maddənin nəzərdə tutduğu qaydada hərəkətlər olubsa, burada bəzən o özünü haqq qazandıran sürücülər bilirlər ki, biz sadəcə olaraq manevr qaydasını pozuruz, amma biz kamera ilə müşahidə edirik ki, heç də manevr qaydasını pozmayıb, digəri ilə yolda ötüşüblər. Bir-birlərinin arxasınca müşahidə ediblər. Belə hallar azmı görmüşsünüz və dərc eləmişsiniz? Yəni, qayda pozan şəxsin bəhanələri çox olur. Və yaxud da ki, ictimai, mən qanunun əvvəlində də bildirdim, ictimai təhlükəsizlik əleyhinə olan sürət həddini elə yüksək, digər nəqliyyat axınından yüksək formada sürət həddini seçib, tez-tez zolaqlarını dəyişməklə yolda ötüşürlər, kəskin tormuzlamalar edirlər. Bunların kəskin tormuzlamalarla bağlı, ötüşməklə bağlı İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsində göstərilir. Və burada bir məsələ də var. Avtoxuliqanlıq edən şəxsin hərəkətlərinə hüquqi qiymətin, hüquqi nəticəyə gələn tərəf məhkəmədir. Dövlət yol polisinin əməkdaşı avtoxuliqanlıq hərəkətləri edən şəxsi barəsində İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsində uyğun olaraq protokolunu açır, toplanmış materialı nəzərdə tutulmuş qaydada görüntülərini əlavə etməklə və ümumi material üçün nəzərdə tutulan inzibati icraatın aparılması qaydasına uyğun olaraq təqdim edir məhkəməyə və həmin şəxsin barəsində avtoxuliqandır qənaətinə gəlmək məhkəmənin işidir. Məhkəmə qanuni qüvvəyə minən qərarı ilə onun barəsində qəbul etdiyi qərarda göstərilir. Yəni, cəlb etdiyi İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsinin müvafiq bəndləri ilə qəbul etdiyi hökmündə bildirir. Ona görə də heç bir yol polisi əməkdaşı avtoxuliqanlıq hərəkəti edən şəxslərə bağlı qərar qəbul etmir. O yalnız protokolunu açmaqla toplandırmış materialı məhkəməyə təqdim edir. Kiminsə də məhkəməyə təqdim olunduğu işdən narazılığı varsa, öz hüquqlarını onsuz da ki, məhkəmə tərəfindən qoruyur. Dediniz ki, yol polisi, məsələn, bu mən əvvəlki sualını qeyd etdiyim kimi, saxladı yol polisi hər hansı bir, sadəcə dedi ki, səni belə deyək də, avtoxuliqanlıqda şübhələnir. Dövlət yol polisinin əməkdaşı saxladığı vətəndaşa, yoldakı sürücüyə etdiyi qayda pozuntularını qanuna uyğun olaraq ona bildirməlidir.
ki sən hansı qaydanı pozuntusunu etdiyinə görə saxlanılmısan, saxlanmanın səbəbləri izah olunur. Qanun pozuntusu edilən inzibati xəta və yol hərəkəti haqqında qanunun hansı tələbi pozulub, hansı inzibati xəta tərkibi yaranıb, ona bu barədə məlumat verilmək qanuni öhdəlikdir. Həmin şəxsin bu tələblə razılaşmaması da onun öz hüququdur. İstənilən qayda pozuntusu ilə şəxs razılaşmaya bilər. Bildirə bilər ki, mən bu qayda pozuntusu ilə razı deyiləm. Belə hallarla da çox rastlaşırıq. Heç kim sonunda məsuliyyət nəzərdə tutulan cərimə məbləği, avtohuliqanlıq kimi hərəkətlərdə inzibati həbs nəzərdə tutulan və kifayət qədər ciddi maliyyə sanksiyası olan cərimə məbləğləri ilə heç kim bundan etdiyi qayda pozuntusu hansı indiyə qədər görmüsünüz bir oğurluq eləyən şəxsi, bir cinayət törədən quldurluq eləyən şəxsi, soyğunsuz eləyən şəxsi, bir avtohuliqanlıq hərəkət eləyən indi mən cinayət xarakterli hərəkətlərdən dedim, indi inzibati xətalardan deyək, avtohuliqanlıq edən şəxsi, işte xuliqanlıq edən şəxsi hər hansısa bir halda polis əməkdaşı onun vəziyyətini aşkarlayıb özünə məlumat verəndə o birincidən desin ki, bəli, düz deyirsiniz, mən avtohuliqanam. Belə bir hal görmüsünüz. Təbii ki, özünü müdafiə edəcək ki, mən avtohuliqanlıq hərəkətləri eləmirdim. Əslində bu şəxslə biz ötüşmürdük. Amma baxırsan ki, trayektoriyanın A nöqtəsindən B nöqtəsinə 4 kilometr məsafədə şəhərdə getdiyi istiqamətdə bəlkə bir 150-200 nəqliyyat vasitəsi üçün real təhlükələr yaradırdı. Belə halların da biz şahidi oluruq və bu cür məsələlərlə də bağlı qanun nəyi tələb edirsə, ona uyğun formada da polis əməkdaşları öz işlərini görürlər. Hər hansısa bir qanunsuzluq halı aşkarlananda belə ona da hüquqi qiymət verməyin yolları var. İlk öncə məhkəmə məsələyə öz hüquqi münasibətini bildirir toplanmış materiala və sübutlara uyğun olaraq. Digər hallarda da ki, yuxarı orqan məsələyə öz hüquqi qiymətini bildirir. Təbii ki, sizin görürəm, israrla soruşmaq istədiyiniz məsələdə əgər hər hansısa bir qanunsuz hərəkət kimisə tərəfindən baş veribsə, bu cür məsələlərin araşdırılmasında qanun, elə inzibati xətalar məcəlləsi yuxarı icra orqanının nəzarətini tələb etdiyi üçün bunu həm yuxarı icra orqanı nəzarət edir, həm də məhkəmə çəkişməsinə çıxarılan məsələlərdə məhkəmə öz qiymətini, hüquqi qiymətini verir. Sürücülərdən avtohuliqanlıq hərəkətlərinin son dərəcə təhlükəli hərəkətlər olduğunu, bu cür hərəkətlərin ətrafdakı insanlar üçün, özü üçün və ətrafdakı insanlar üçün böyük təhlükə mənbəyi olduğunu deməyə ehtiyac yoxdur. Və cəmiyyət olaraq da qanunsuz hərəkətlərlə mübarizə aparmaq normal, sivil düşüncəli insanlarımızın mən hesab edirəm ki, mən yox, qanun hesab edirik ki, vəzifəsidir. Bir müddət əvvəl bir narkoman sürücü 15-ə yaxın bu 3-cü mikrodalgəsə ətrafında 15-ə yaxın maşına zərər vurur. Bu halda belə deyək, həmin o zərər dəyən avtomobillərə onların ziyanı necə ödənilir? Yəni bu deyir ki, məni vur öldür, mənim pulum yoxdur və yaxud da ödəmir. Və yaxud deyir ki, maşın, avtomobil də bunun adına deyil, hər hansı bir məsuliyyət yoxdur da, avtomobilin üzərində hər hansı bir hüququ yoxdur. Bu halda həmin o zərər dəymiş avtomobillərin necə yəni qiymətləndirilir? Əvvəla qeyd edeyim ki, bu dediyiniz məsələ polisin hüquqi qiymət verəcəyi məsələ deyil. Yol polisi və yaxud da ki, digər polisin qurumları baş vermiş hadisədə təqsirkar şəxslə zərər çəkəni müəyyənləşdirir. Daha sonra ödənilmiş daha doğrusu dəymiş ziyanın ödənilməsi ilə bağlı mülki mübahisələrin həlli isə polisin, ümumiyyətlə daxili işlər orqanlarının səlahiyyət dairəsində olmayan məsələlərdir. Bu artıq dəymiş ziyan ödənilməsi, mülki mübahisə, mülki çəkişmə, əgər sığorta hadisəsi isə sığortanın ödəməsi, sığorta hadisəsi deyilsə, üçüncü şəxs qarşısında məsuliyyəti yoxdursa, şəxsin ona dəymiş ziyan hesablanıb
məhkəmə tərəfindən ona ötürülməsi bunların heç birinin polisin fəaliyyəti ilə yaxından və uzaqdan əlaqəsi yoxdur. Polis qanunu pozan şəxsin müəyyənləşdirilməsində, təqsirkar və zərər çəkənin müəyyən edilməsində səlahiyyətlidir. Daha sonra onun mülki mübahisə zamanı qaldırdığı iddia məbləği və həmin o məbləğin ödənilməsi, yəni bir sözlə, mülki hüquqi subyekt olan məsələlərdə səlahiyyət sahibi məhkəmə və onun çıxartdığı qərardır. Sonda sürücülərə nə demək istərsiniz? Sürücülərə və hərəkət iştirakçılarına? Bütün hərəkət iştirakçılarına, yol hərəkəti haqqında qaydaların hər birinin həyatı əhəmiyyətli olduğunu unutmamağı, bəzən çox sadə görsənən, amma çox etinasız münasibət göstərilən hərəkətlərin ağır nəticələrini, həyat bahasına olduğu nəticələri unutmamağı, yolların məsuliyyət zonası olduğunu daim diqqətdə saxlamağı, yol hərəkəti təhlükəsizlik qaydalarına özləri riayət etməklə ətrafdakı insanların da yaxınlarının, doğmalarının riayət etməsi üçün vətəndaş məsuliyyətini göstərməyini xahiş edirik. Əgər hər birimiz yol hərəkəti qaydasına riayət etməklə onun İlk öncə təbliğatçısına çeviririk, çünki ətrafdakı insanlar bizi qaydalara riayət edən insan kimi tanıyır. Üstəgəl, ətrafımızdakı insanlara, doğmalarımıza, yaxınlarımıza qaydalara riayət etməyi öyrədiriksə, bu, həmin cəmiyyətin daha da sivil formada inkişafı üçün ən vacib tələbdir. Gəlin, qaydalara riayət edək və ətrafımızdakı insanlara da qaydalara riayət etməsini təşviq edək. Təşəkkürlər, çox sağ olun.